Bunu sifariş eləyərkən heç təsəvvür eləyə bilməzdim ki, bu boyda bir şey gələcək. Bilirdim ki, mini size sifariş eləyirəm, day bu boyda da yox. Şəkildə də böyük düşürdü. Hal-hazırda videoda da böyük düşür. Sadəcə müqayisə üçün adi standart razmeri göstərmək istəyirəm. Görürsüz nə qədər razmer fərqi var. Burada nə qədərdir? 1,5 qram. Amma əgər kosmetik vasitələriniz mənim kimi çoxdursa və hamısını istifadə eləməyə vaxt tapa bilmirsinizsə, razmerin balaca olmağı müsbət cəhətdir. Bunu mütləq korobkanın içində saxlayacağam, çünki bunların üstü çox gözəl bir materiala malikdir, amma tez kirlənən bir materialdır. Və siz deyə bilərsiniz ki, sən çox pintisən, amma əksər blogerlərdə Narsın məhsulları elə məhz bu gündədir. Bu da çox-çox balaca konsiler.